söz verdiğimiz kimi məşhur personajlar ki var. Novruzu kösasız, keçəlsiz, bağırqızsız təsəvvür etmək mümkün deyil. Çağıraq bizim personajları. Ne düşünürsən? Gəlin dostlar, gəlin, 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 görək. Kösamız, keçəlimiz və bahar qızımız var bu səhər. Gəlib salam versənə, ay köz köfa gəlsənə, gəlib salam versənə, mərmər hovuzun dört qırağında, bülbüllər oxur şah budağında, hər nə istəsəm xudaudan allam, dəllək dükkanı yauduma sallam, dəllək dükkanı tamam çırağman, nağovra çalıb kəsərəm qurban, qurbanın olum yaşıl çıxalı, dərbətdiysən yoxsa buralı. Esselam veleyk, elize xelbir, üzüze eley, gelmin bize keley, essin od üstü küley, şenli eleyk güley, Novruz bayramınız mübarek! Novruz bayramınız mübarek! Çok gelin, gelin bu yana, gel, ay keçer, sen ne oldu, kasadan korktun diye sen biraz uzağa kaldın, gel, gel bu yana, gel, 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 ay sağ ol. Barışmısınız, yoksa öyle sürüsünüz? Barıştınız yoksa yok. Ben bir ildi bunu görmürem. Bir ildi. Bir ildi görmürem. Ha, indi bu deyir ki, mən mənəm deyir, döşdə dör, deyirin görüm nə deyirsən? Mən mənəm, suri mənəm, kaman da mənəm, tar da mənəm, aş da mənəm, baş da mənəm, quru da mənəm, yaş da mənəm, qazanda bozbaş da mənəm, yalan falan hər də varsa hamısı mənəm. Nə döşmə deyirsən, hamısı sən deyirsən, hələ bizim yurdumuzun bahar qızı da gəlib, gəlin Yasəməni, Nərgizi, Bənövşəsi ilə Bahar qızımız meydana gəlib, gəlin Bahar qızın da təbrikini dinləyək, buyur Bahar. Salam mənim gözəl xalqım və Teleseher verilişinin dəyərli izləyiciləri. Sizi xoş, dəyərli arzularımla, xoş arzularımla, Novruz bayramı, belə təs... Salamın sabahınız xeyir olsun, əlbəttə. Yo, yo, nə oldu, ay kösə, Bahar qızın nəsə deyəsən, əhval durur, bir sözəl. Hələ körsədir, bağacaq, o da məsələ. Əziz Kösə, əziz Keşər, bizim bir qəşək bir sücretimiz var. Məncə siz də bu Novruzun gözəl adətini yaxşı qatılıyırsınız. Papaq atırsınız, ümumiyyətlə özünüzdə. Mən papaq atanda o dəqiqə billə mənim papağımdır. Sən papağı doldurmaq olar, mən sən papağını doldursam evdə heç nə qalmaz. Doldur da, doldur da. Hara, hara, o evdə heç nə qalmayacaq. Əlim girdi gözümə yavaş.